ən çox avtobusu da minən pensionerlərdir. Cavanlar ayaqla qaçır, gedir tez. Avtobusdan tez çatır. Avtobusda minəndə pensionerlərdir. Niyə onları düşünmürlər? Niyə xalqı düşünmürlər? Pensioner də işləyib də, zəhmət çəkib, sonra pensiyaya çıxır 60 yaşından sonra. Niyə onları düşünmürlər? Xalqı düşünsünlər. Avtobusu niyə qaldırırsa 60 qəpiyə? O necə minsin 300 manat pensiya ala-ala, eləsi var 250 manat alır. 60 köpük münasibətim nətər olacaq? Hələ 60 köpük münasibətim də yaxşı olmalıdır. Desinlər 20 köpük deyim, hə, əladır. Keyfiyyət ilə nədir ki? Oturursan vaqona gelirsən, orada düşürsən. Keyfiyyətlə də sənə yemək-yemək verirlər adama. Deyirlər ki, ya bir ayaqqabı alıb verirlər ki, gəlavuz yaxşı xidmət edir. Ya bir kofe verirlər içməyə. Avtobuslar dəyişilir, mənim istifadə etdiyim transportlar yaxşıdır, rahatdır, şikayətim yoxdur, amma qiymətinin qalxmağı hamı kimi məni də narahat eləyər. O cibimizdən, boğazımızdan çıxan 10 qəpik də 10 qəpikdir. Heç bir keyfiyyət artmıyor, nə artacaq ki? Eyni yol, eyni profka, ancaq geri şəkk artır, başqa heç nə artmır. Heç mən yox, bütün Azərbaycan xalqı razıdır. Niyə keçim çətindir? Dolanmaq olmur. Xəstəxanadan gəlirəm, uşağı taksi tutub getməli idim. Pul dərdindən qucağımda 2 körpə uşaqla sürünürəm. Heç yaxşı da deyil, heç razı da deyiləm ki, qiymət qalxsın. Geri şəkk qalxıbsa, maaş da qalxmalıdır. Olsun da keyfiyyət artırılsın, yaxşı olar. Əgər keyfiyyətlə kəmiyyət üst-üstə gəlsə, qəşəng olar. İş belədir ki, buna iqtisadi islahat deyirlər də. Bu ölkədə bazar iqtisadiyyatı hər şey gözlənilir və ola da bilər və qanuna uyğundur. Xeyr, 10 qəpik dama-dama göl olur. Hər insandan 10 qəpik hər dəfə gələ-gələ 30 qəpiklik olubdu, bugün 60 qəpik. Düzdür? 30 qəpik birdən qalxıb. Bəs bu necə olmalıdır ki? Hər dəfə 10 qəpik qaldırır da. Bəs 10 qəpik artdıqca görür biz millət heç kim dillənmir. Hamımız prinsessə hörmət eləyirik, sayğıyla yanaşırıq. Ki yəni ki, durmayaq ayağa, qalxmayaq, qoyun sakitcə yola verək hər işimizi. Neyniyək? Əşk yoxdur, əşk yox, əşklərdən olmur. Bir vaxtda insanlar duracaq ayağa. İnsanlar qalxacaq, biz qalxacaq. Onda da bütün dünya çevriliş olacaq.